hansısa kimsə düşmənçiliyi aparır məndən, nəsə üçün nəyəsə də öz aləmində nəsə düşünür, gör vurmaq istəyir, gör pisləmək istəyir. Mən elə adamlara niyə baş qoşmuram, İsa? Niyə? Niyə baş qoşmursan, Azan xanım? Hə, yox, baş qoşsam bilsə nə edərəm? Hə, eləmişəm də. Amma son zamanlar nə düşünürəm? Hər şeyi bıraxmaq lazımdır. Zamanın axarına və Allaha həvalə edirsən, sən onlarla düşünüb, daşınıb, beynini dağıdıb, əsəblərini körləyib, vaxtını xərclədiyi və gözəl günlərinə, xoşbəxt günlərinə sərf elə vaxtını. Mən bu cür düşünürəm. Bəs onlar sizə pislik eləyir də? Onlar sizə pislik eləyir, necə özünüzü motivasiya eləyirsiniz? Elə pislik eləyir, elə də batıb gedirlər də, boş ver. Məsəl üçün, eşidirsiniz ki, filan kəs sizin haqqınızda filan şey danışıb. Sizin, məsəl üçün, də atıram, toyunuzdan eləyib, düzdür. Yəni, toy olubdur, sizi dəvət edirsiniz. Ruzunuzu əlinizdən alıb. Valla, ruzunu Allah verir. Öncə Allah, sonra da həyat yoldaşımın Allah canını sağ eləsin. Mən bugün toya getsəm də, getməsəm də, Allah balamın atasının canını sağ eləsin. Yəni, mən İsa bilir, heç kəs də bilməsə, İsa bilir ki, mən toya getməyə heç ehtiyacım yoxdur yeri gəlsə. Amma ruzudan eləyənin Allah gözünü bir bambaşqa cür dağ çəkir də. Ona görə narahat olmadın. Allah gözə görünməz, Allah hər şeyi həll eləyir, narahat olmadın. Amma Nazənin xanım, bilmirəm bu sualı verim, verməyəm. Bu qalmaqalınızla bağlı bir sükut vardı. Yəni bu mövzu müzakirə olunmurdu. Gəlin etiraf eləyək ki, illər əvvəl olan qalmaqal doğrudan müzakirə olunmurdu. Heç kim təranə Nazənin qalmaqalını müzakirə etmirdi. Yəqin sizin də qarşına çıxıb ki, son bir 10 günü... İsa, mən bircə kəlmə sözləyəcəm, onunla da bu mövzunu bağlayam. Hamımız bilirsiniz ki, məhkəmə olub illər bundan öncə. Yəqin yaddaşı xarab olub, onun yaddından çıxıb. Mənim yoldaşımın onları ispat edərəkdən, məhkəmələri udaraqdan ispat edərəkdən bilirsiniz, bir cinayəti sübut etməkdən ötürü anten dairələri var, bilirsiniz. Və o anten dairələrinin nəticəsində, bunu hətta mənim advokatımı da qoşa bilərsiniz. Vəkildizim. Yox, ehtiyac yoxdur. Yəni, bunlar hamısı olan üçün, təbii ki, yanıqlı qalıb insan, onu başa düşməyə lazımdır. Yəni, ola bilir belə şeylər. Mənim yoldaşımın köhnə məşuqəsinin sözünü xahiş edirəm, danışmayaq burada. Çox-çox xahiş edirəm, artıq dərəcədə. Və bir söhbəti aydınlıq gətirmək istəyirəm, deyir, mən sənə bir dəfə mıxlamışam, ki o məni. Və mən də yadına salmaq istəyirəm ki, tamaşaçıların yadınıza gəlirsə bir verilişdə 60-lı özünü yerə, o Mercedes-in açqısı boyda da açqını gecə ilə taxmışdı gözünə, aman günüdür, bütün qurumlara müraciət edirdi ki, məni xilas edin, Nazəyə məni tutdurur. Və özünə güclü deyən xanım verilişlərə çıxıb özünü çırparmı yerə Nazəyə məni tutdurur. Deyəsən, o günlər yadlarından çıxıb onların. Yəni, bu tamaşaçıların yadındadır, YouTube-dan sildirməklə deyil, saytlardan sildirməklə deyil, çox yerlərdə durur o. Əgər yaddaşları zəif olubsa, mən yadlarına salım, danışdıqca batacaqlar. Hələ mən o dərəcəyə çatdırmaq istəmirəm ki, özümə aid bilirəm. SMS-ləri, video görüntüləri mən də çıxarım ki, baxın, bu mənim sübutum, bəli. Amma mən yenə deyirəm, mənim itiriləsi çox şeyim var. Qorxun o insanla ki, itiriləsi heç nə yoxdur və öz-öz dili ilə deyir ki, mənim itiriləsi heç nəyim yoxdur. Bu dünyanın axırı deməkdir, bu faciə deməkdir. Bununla da bu söhbəti burada bağlayırıq. Yenə deyirəm, tamaşaçıların yadına salmaq istəyirəm ki, bu illər öncə açılmış bir məhkəmə davası idi. Bu məhkəmənin də hər bir şeyini udmuşam, təzminatını da ödəyib. Hər bir şey və bu bitmiş bir şeydir. Özü qurdaladı, özü açdı. İnsanın bədənində nə isə qüsuru ola bilər, Allahın verdiyi bir şeydir. Amma zəhni Allah-ta Allah heç kəsə göstərməsin. Zəhnin qüsurludur, Allah uzaq eləsin. Zəhni əngəllilərə demirəm, ha. Yəni, özünü ağıllı göstərib, zəhni dərəcəsi aşağı olan insanlar ki var. Yəni, Allah-ta Allah elə insanları heç kəsinlə qarşılaşdırmasın. Bugün reklam xətirinə, efirlərə çıxmaq xətirinə nə gəldi uydururlar. Birini, nə bilim, infarkt eləyirlər, birini neyin eləyirlər. And olsun, bizi yaradan heç belə şeylər yoxdur, bilin. Hamısı reklama görədir. İnsanları bu yaşda
baş ağarıb, göz ağarıb, bu yaşda yalan danışmaq, yalan insanları aldatmaq olmaz. Yəni, məni məcbur elədiniz, mən bunu dedim. Bununla da bağlayıram bu söhbəti. Yəni, siz bağlayırsınız burada. Ümumiyyətlə, bu mövzu bağlanır mı? Bu mövzu burada bağlansın. Bununla da bağlanır. Yəni ki, bu şok açıqlamalardan sonra... Yox, nə şok açıqlama? Bunu hamı bilirdi. Baxlardı, bütün jurnalistlərə yalvarırdı ki, qurban olum, bunu açıqlamayın, bunu verməyin. Mənim öz yoldaşımın açıqlamaları var idi. Çünki bir insan ki, çıxar şər ata, böhtan ata, mən onun qarşısında verdim o məhkəməyə. Bu insan pərvizlə tutaq ki, bir verilişdə sporlaşdı, yoldaşını örgətli göndərdi, Pərviz onun cavabını verdi. Sonra getdi, bir dəstə adam gətirdi Pərvizin üzünə durdurdu ki, Pərviz mənim ərimi burnun qırıb sındırıb. Bu söhbətdən sonra çıxdı efirə, mənim üçün özünün elədiyi bir hərəkəti mənə yaxdı ki, mən qorxum çəkilim dala. Mən də hüququ nə var idisə, hüququla həll elədi, Allaha qurban olum. Nə isə?